Fransa pandemiya dövründə itirdiyi turistlərə yenidən qovuşur. Paris Turizm Ofisinin məlumatına görə paytaxtda turist sayı 2019-cu ildəkindən 20% çoxdur. Şəhər məlum səbəbdən Rus turistlərdən məhrum olsa da, onların yeri boş qalmayıb. Bütün ölkələrin insanları gəzmək həvəsindədir. Bugün şəhərdə heç zaman görmədiyimiz qədər Amerikalı, Britaniyalı, İtalyalı və İspan görürük. Direktorun sözünü rəsmi statistikada təsdiq edir. Ötən ay Paris'teki otellərdə doluluq səviyyəsi 80% keçib. Eyfel qülləsi gündə 22 min nəfərə xidmət edir. Bu da tarixi tikili üçün rekord göstəricidir. Turizm sektorunda müsbət dinamika davam etsə də mütəxəssislər bir məsələdən narahatdır. Hələ kütləvi axın başlamayıb və müəssisələr işin öhdəsindən gələ bilir. Yayda kütləvilik dövründə işçi çatışmazlığına görə xidmət keyfiyyəti azala bilər. Səbəb pandemiya dövründə sektorda kütləvi ixtisarların olması. Turizmin Fransa iqtisadiyyatında yerinə gəlincə, pandemiyadan əvvəl ölkə üzrə ümumi daxili məhsulun 6% bu sektorda formalaşırdı. Asiyanın vacib turizm ölkəsi kimi Taylandda da vəziyyət yaxşıya doğru gedir. Payızda bəzi məhdudiyyətlər götürüldükdən sonra rezervasiyalar 500% artdı. Sonradan dekabr-yanvar aylarında azalma baş verdi. Mart ayında isə dekabrla müqayisədə 36% artım qeyd alınıb. Aprelin göstəriciləri martdan daha yüksəkdir. Ölkəni əsas destinasiya hesab edən Almaniyadan gələnlərin sayı 900%-li yüksəlmə var. Növbəti yerlərdə 500%-lə Fransa, 300%-lə Britaniya gəlir. Turizmçilərin fikrincə mayın 1-dən PCR testinin tələb olunmaması turizmin xeyrinədir. Onlayn otel sifarişləri yayda daha ciddi canlanma olacağını göstərir. Almaniyadan söz düşmüşkən, Almaniyanın Şvebiş Hol şəhərinin bələdiyyəsi maraqlı təkliflə çıxış edib. Şəhər bələdiyyəsinin sədri təklif edib ki, kafe və barlarda pivənin yarım litri 2 avroya satılsın. Başqa sözlə, satış qiyməti neçə olursa olsun, müştəri yalnız 2 avro ödəsin. Qalan fərqi bələdiyyə təmin etsin. Vüqar Ələsgərov, Nuray Mustafa, İqtisadiyyat Xəbərləri.